İyunun 13-də Prezident İlham Əliyev müqəddəs Ramazan ayı münasibətilə müsəlman ölkələrinin Azərbaycandakı səfirlərini və diplomatik nümayəndəliklərinin rəhbərlərini qəbul edib. Dövlətimizin başçısı görüşdə çıxış edib. Hörmətli səfirlər, mübarək Ramazan ayında bizim görüşlərimiz ənənəvi xarakter daşıyır. İlk növbədə xahiş edirəm ki, mənim salamlarımı və ən xoş arzularımı təmsil etdiyiniz ölkələrin dövlət və hökumət başçılarına çatdırasınız. Təmsil etdiyiniz ölkələrlə Azərbaycanın çox sıx əlaqələri vardır. İki tərəfli formatda biz fəal əməkdaşlıq edirik və beynəlxalq arenada da bir-birimizi daima dəstəkləyirik. Xüsusilə BMT-də və digər beynəlxalq təşkilatlarda təmsil etdiyiniz ölkələrlə əməkdaşlığımız çox uğurludur. Bildiyiniz kimi Azərbaycan İslam Əməkdaşlıq Təşkilatının fəal üzvüdür. Təşkilatın xətti ilə Azərbaycanda bir çox mötəbər tədbirlər keçirilmişdir. Keçən il Türkiyədə keçirilmiş İslam Əməkdaşlıq Təşkilatının zirvə görüşündə də təşkilat və onun üzvləri Azərbaycana bir daha öz dəstəyini bildirmişlər. Azərbaycan da öz növbəsində bütün beynəlxalq təşkilatlarda müsəlman ölkələrini dəstəkləyir. Keçən ilki zirvə görüşündə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı da çox önəmli addımlar atılmışdır, qərar qəbul edilmişdir. İslam Əməkdaşlıq Təşkilatı münaqişə ilə bağlı bir çox sənədlər, qətnamələr qəbul etmişdir ki, o sənədlərdə Azərbaycanın haqlı mövqeyi dəstəklənir. Keçən il isə Ermənistan təcavüzü ilə bağlı kontakt qrupu yaradıldı. Bunu da biz çox yüksək qiymətləndiririk. Və müsəlman ölkələri tərəfindən göstərilən dəstək və həmrəylik bizim üçün çox önəmlidir və bu dəstəyə görə mən təşkilatın üzvlərinə minnətdaram. Ermənistan Azərbaycanın torpaqlarının bir hissəsini uzun illərdir ki, işğal altında saxlayır. Bütün beynəlxalq normaları köbudcasına pozur. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinə biganə qalır. İşğal edilmiş torpaqlarda bizim bütün tarixi, dini abidələrimizi məhv edib və bunu təsdiqləyən bir çox sənədlər, video materiallar vardır. Erməni işğalı nəticəsində 1 milyondan artıq azərbaycanlı öz doğma torpağında qaçqın, köçkün vəziyyətinə düşmüşdür. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi yalnız beynəlxalq hüquq norma və prinsiplərə uyğun Azərbaycanın ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Və biz bütün beynəlxalq təşkilatlarda münaqişə ilə bağlı həqiqətləri ortaya qoyuruq, dünya ictimaiyyətinə çatdırırıq və əlbəttə müsəlman ölkələrinin ictimaiyyətinə də bunu çatdırırıq. Yəni sizin ölkələrinizdə yaşayan bizim qardaşlarımız görsünlər ki, hansı vəhşilik törədilib ermənilər tərəfindən işğal edilmiş torpaqlarda. Bu vəhşilik təkcə Azərbaycana qarşı deyil, bütün müsəlman aləminə qarşı törədilib. Bu yaxınlarda işğaldan azad edilmiş Cocuq Mərcanlı kəndində ucaldılmış məscid Şuşa məscidinin memarlığını təkrarlayır. Şuşa məscidləri, Ağdam məscidləri, digər işğal altında olan şəhərlərimizin məscidləri ermənilər tərəfindən dağıdılıb. Və bu cinayət bütün müsəlman aləminə qarşı törədilmiş cinayətdir. Və biz istəyirik ki, bütün dünya müsəlmanları bunu bilsinlər. Azərbaycan İslam həmrəyliyin gücləndirilməsi işində öz töhfəsini verir. Bildiyiniz kimi bu il Azərbaycanda İslam həmrəyliyi ili elan edilmişdir. İl ərzində bir çox tədbirlər ölkəmizdə və digər ölkələrdə keçirilmişdir. Və bu ili İslam həmrəyliyi ili elan etməyimiz bizim siyasətimizi əks etdirir, niyyətimizi göstərir. Mən tam əminəm ki, biz müsəlman ölkələri öz aramızda olan problemləri dinç yolla həll etməliyik və həmrəyliyi gücləndirməliyik. Bu il eyni zamanda Azərbaycanda 4-cü İslam həmrəyliyi oyunları keçirilmişdir. Təmsil etdiyiniz ölkələrin idmançıları Azərbaycanda bu oyunlarda iştirak edirdilər. Bir çox qonaqlarımız olmuşdur. Əminəm ki, onlar öz ölkələrinə ən xoş təəssüratlarla qayıdıblar. İslam həmrəyliyi oyunları sadəcə idman yarışı deyil. Biz istəyirdik ki, bu oyunlar İslam aləmini birləşdirsin və idmançılar, qonaqlar Bakıda olarkən bir ailə kimi yaşayırdılar və əminəm ki, bu günlər ərzində İslam həmrəyliyi
ən yüksək zirvəyə qalxmışdır. Və biz də çalışmalıyıq ki, bu həmrəyliyi bu yüksək zirvədə saxlayaq. Əminəm ki, belə də olacaqdır. Bir daha sizi ürəkdən salamlayıram və sizə uğurlar arzulayıram. Sonra Fələstin Dövlətinin Azərbaycan Respublikasındakı səfiri Nəsir Əbdülrəhim çıxış edib. Azərbaycan Respublikasının Prezidenti Zat Əlləri Cənab İlham Əliyev. İlk öncə mən bütün müsəlman səfirləri adından Energetika Naziri Natiq Əliyevin vəfatı ilə əlaqədar dərin hüzünlə başsağlığı verirəm. Allah rəhmət eləsin. Azərbaycan Respublikasında akreditə olunmuş müsəlman ölkələrin səfirləri və nümayəndələri adından sizi mübarək Ramazan bayramı münasibəti ilə təbrik etməkdən şərəf hissi duyuram. Bu fürsətdən istifadə edərək, sizinlə görüşmək üçün dəyərli vaxtınızın bir hissəsini bizə ayırdığınıza görə bütün müsəlman səfirləri adından zat əlinizə səmimi təşəkkürümüzü bildirirəm. Cənab Prezident, qeyd etmək yerinə düşərdi ki, sizin sayənizdə bu cür görüşlər müsəlman ölkələrini bir-birinə bağlayan qardaşlıq tellərini möhkəmləndirmək və inşaq etdirməkdə qətiyyətinizi əks etdirən xoş bir ənənəyə çevrilib. Bugün keçirilən görüş xüsusilə əhəmiyyətlidir, çünki o, İslam həmrəliyi ilində və ilhamlandırıcı hisslər oyatmış möhtəşəm 4-cü İslam həmrəliyi oyunlarından sonra keçirilir. Hamımız bu oyunlardan fəxr hissi duyduq və eyni zamanda biz müsəlman dəyərlərinə uyğun olaraq sülh, idman və harmoniya mesajını qəbul etdik və yaydıq. Bu mübarək ay ərzində bütün müsəlmanlar İslamın ülvi dəyərlərini xatırlayır, öz qəlblərini və düşüncələrini paklandırır, onları birliyə, sülhə, əxlaqi dəyərlərə və mərhəmətə xidmət etməyə yönəldir, qərib və ehtiyacı olan insanlara qarşı daxilimizdə xeyriyyəçi hisslərini oyadır, bir-birimizin günahlarını bağışlayır, qardaşlıq ruhunda ümumi taleyimizi birgə dərk edərək sülh, həmrəylik və firavanlıq naminə bir yerə toplaşırlar. Cənab Prezident, Azərbaycan Respublikasının nisbətən gənc olmasına, müstəqilliyinin başlanğıcında bir çox hədələrin olduğuna və onların ölkə rəhbərliyinin müdrikliyi və uzaq görənliyi sayəsində həll olunmasına baxmayaraq, ölkə həmin dövrləri uğurla keçmişdir və özünün qədim İslam irsini və mədəniyyətini görür hissi ilə qoruyaraq, gələcəyə doğru qətiyyətlə addımlayan və çağlaşlığa qovuşan, müasir, inkişaf edən dövlətə çevrilmişdir. Bu, qardaş ölkədə müsəlman səfirləri güclü inkişafın şahididir. Ölkəniz inanılmaz sürətlə güclü inkişafı, yeniləşməni, islahatları və bir çox sahələrdə uğurlu dəyişiklikləri təmin edə bilmişdir. Müsəlman ümmətinin ayrılmaz və mühüm üzvü olan Azərbaycan, işğal olunmuş müsəlman əraziləri Əl-Qüds, Əl-Şərif kimi məsələlərdə müsəlman aləminin haqq işini dəstəkləməklə İslamın əsl ruhunu və mesajını özündə əks etdirir. Bugün ölkəniz bir çox çağırışlara qarşı göstərilən ümumi səylərin ön cərgəsindədir. Onlardan biri İslamofobiya kimi cəfəng fikirlərlə bağlıdır. Siz bu mübarizəni düşünülmüş şəkildə danılmaz mədəni, tarixi və dini əsaslarla aparırsınız. Mədəniyyətlər arası və sivilizasiyalar arası diyaloqu mövzusunda Bakıda bir çox mühüm beynəlxalq konfransları keçirirsiniz. Beləliklə, fərqlərin aradan qaldırılması, sivilizasiyaların toqquşması kimi yanlış arqumentin rədd edilməsi, İslamın bəşəriyyət irsinin qorunub saxlanılmasında oynadığı tarixi rolunun təqdim edilməsi, insan biliyinin və mədəniyyətinin bütün sahələrdə onun qızıl dövründə verilmiş böyük tövbələrin təşkil edilməsi üçün böyük səylər göstərilir. Şübhəsiz ki, Azərbaycan İslamın əsl ruhunu əks etdirən sülhün, inklüzivliyin, tolerantlığın əsas yer tutduğu ən nümunəvi məkanlardan biridir. Burada
müxtəlif dinlərin nümayəndələri sülh şəraitində yan-yana yaşayırlar. Onlar ölkənizdə bir-biri ilə harmoniyada çalışmaq imkanına malikdirlər. Beləliklə, bütün dünyadan gəlmiş qonaqlar ölkələrinə Azərbaycan və İslam haqqında təsəvvür etdikləri imici müsbət qaydada daha da yaxşı qavrayaraq qayıtdılar. Cənab Prezident, müsəlman aləmi Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Dağlıq Qarabağ münaqişəsinə gəldikdə ölkənizin tərəfindədir və beynəlxalq hüququn bütün BMT qətnamələrinin ayrı-ayrı deyil, bərabər qaydada həyata keçirilməsi çağırışına qoşulur. Bu müqəddəs ayda, cənab prezident, biz arzu edirik ki, yaxın vaxtlarda bütün işğal olunmuş müsəlman əraziləri və müqəddəs məkanlar öz əsl sahiblərinə qayıtsın. Arzu edirik ki, dağıntı və terror yayaraq İslamın adını ləkələyən, pis əməllərə və səhv düşüncələrlə yaşayan məkirli qüvvələrə ümmətimiz qalib gəlsin. Doğma ölkələrimiz üzərindəki qara buludları dağıtsın, fərqləri bir kənara qoyaraq, qardaş ölkələrimizdə sülhün və harmoniyanın bərqərar olunması naminə, innovasiya, irəlləyiş sayəsində insan sivilizasiyasına ən dəyərli tövbə verən tərəf kimi özünün layiqli yerini bərpa etsin. Zatəllərim, müsəlman səfirləri və misiya rəhbərləri adından sizə və ailənizə möhkəm can sağlığı, səadət və uğurlar, qardaş Azərbaycan xalqına isə davamlı sülh, irəlləyiş və firavanlıq arzulayıram. Allah Azərbaycanı qorusun. Allah İslam ümmətimizi qorusun. Sağ olun, cənab prezident.